Qərb regionunda heyvandarlıq, arıçılıq, bağçılıq, eləcə də istehsal və emal sahələrinin inkişafına güzəşli kredit ayrılıb. Göranboyda keçirilən işgüzar forum çərçivəsində sahibkarlar bununla bizneslərini inkişaf etdirmək imkanı qazanıblar. Narçılıqla məşğulu, 200 hektar nar əkmişik, damcılı sulama sistemi ilə 2000 tonlu xaladeynəkimiz var. Bizə pul çatmır ki, zavodu işə salmaya. Pulumuz çatmır, dövlətdən dəstək istəyirik. Bizneslərini genişləndirmək haqqında düşünən sahibkarlıq subyektləri öz istəyinə Göranboyda çatıblar. Gəncə Qazaq iqtisadi zonasından olan iş adamları bununla imkanlarını realizə fürsəti qazanıb. Hal-hazırda bizim 1 hektar 40 sot istixanamız fəaliyyət göstərir bir ildir. Bugün də görüşdə müraciət olundu sahibkarlara kömək milli fonduna ki, biz işimizi genişləndirmək üçün maliyyə dəstəyi verilsin və bizə söz verildi ki, bu olunmalıdır. 90-a yaxın sahibkarın iştirakı ilə keçirilən forumda özəl bölmənin inkişafı, xüsusən də regionlarda sahibkarlıq fəaliyyətinin genişləndirilməsi diqqət mərkəzində olub. Bugünkü tədbir çərçivəsində 2.6 milyon manat məbləğində kreditin verilməsi təmin olunmuşdur və bu kreditlər əsasən heyvandarlıq, arıçılıq, bağçılıq və digər istehsal emal sahələrini əhatə edir. Bugünədək Gəncə Qazaq bölgəsində fəaliyyət göstərən 6600-ə yaxın investisiya layihəsinin maliyyələşdirilməsinə 238,5 milyon manat güzəşli kredit verilib. Bu məbləğin 17,8 milyon manatından Göranboydan olan 985 fermer yararlanıb. Fərid Mehdizadə, Natiq Hüseyin, Seymur Əlizadə, Göranboy.